Videoya keçməmişdən əvvəl kanala abunə olmağı unutmayın. Putin Qarabağa görə təhlükəsizlik şurasını topladı. Rusiya prezidenti Vladimir Putin təhlükəsizlik şurasının daimi üzvləri ilə iclas keçirib. Axaraz xəbər verir ki, bunu Rusiya prezidentinin mətbuat cativi Dmitri Peskov deyib. O görüşdə əsas müzakirə mövzusunun Rusiya və Amerika Birləşmiş Ştatları arasında strateji hücum silahlarının ixracı haqqında müqavilənin uzadılması ilə bağlı aparılan dialoq və Qarabağ məsələsi olduğunu bildirib.